Ədalət uğrunda əzmlə haqqa doğru gedən maneə Polad da olsa dəlib gedəcək deyirsiniz. Bugün şüşə maneələri belə qırmaq olmur. Ədalət o şüşə maneəni qırmaq gücündə deyil. Bugün neçə Polad əyilib o maneələrin qarşısında. Necə dəlir o Poladı ədalət? Bilirsiniz, bayağı bir zaman sözü dediniz. Bəzi məsələlər var ki, onlar zamanla bağlıdır. Bəzi məsələlər var ki, onlar insanların o polada çevrilə bilməsi ilə bağlıdır. Bugün dünyada ədalət hər yerdə doldu, daşıdı ki, məsəl üçün bizə çatmadı. Yox, dünya özü ədalətsizdir. Zaten simvol olaraq dünyanı əgər bir neyəsə bənzətsək, onu bənzətdiyimiz şey gərək ədalətsiz bir şey olsun. Bənzətdiyimiz şey gərək qeyri-kamil bir şey olsun. Onun kamilliyə doğru getməsi vacibdir. Bizim səhvimiz o şüşənin, o qarşıda olan maneənin qalınlığında, möhkəmliyində deyil, onu dərk etməyimizdə deyil. Bizim səhvimiz onu qıracaq qüvvənin o bizə görə tam kamil olduğundadır. Yəni o kamil deyil. Sənin əlində olan çəkicin rezindirsə, ya bilmirəm, taxtadandırsa, qarşıda daşdır, dəmirdirsə, sən burada allanmısan. O elə tarixən, əbədiyyən... Kim verir əlimizə o rezini? Biz özümüz seçirik o öz taleyimizi, ha tərəfə dönəcəyimizi, harada dayanacağımızı özümüz seçirik. Mənim bir şeirim var, deyir, Dilbərim köyünə adəmliyi atdım gəldim, mən bu əl çatmaz olan zirvəyə çatdım gəldim. Satdı Adəm babamız cənnəti bir boğdaya, mən də dünyanı həmən qiymətə satdım gəldim. Bəzi yolsuz yola gəlsin deyə çıxdım yoldan. Nə qədər cahili qəflətdən oyatdım, gəldim. Burada bəzi yolsuz yola gəlsin deyə çıxdım yoldan. Yəni mən yolu bilirdim, hədəfi də bilirdim. Amma yoldan çıxdım ki, o yolun kənarında olanlara, o yolunu itirmişlərə kömək olum. Kənardan baxan deyər ki, bu da yol nazıb mənim üçün. Bəli. Amma sən kömək etmək xatirinə çıxmısan oradan. Bir də insan yolda səhv eləyə bilər. Məsələn, bir yerdən bir yeri gedirsənsə, yolda hədəfi biləsən əsas, yolda səhv eləyə bilərsən. Bir dalana girərsən, çıxmaz, yol yoxdur, qaydarsan dala, əyri gedərsən, yenə qaydarsan, bir kəsdən soruşarsan. Amma hara getdiyini bilirsənsə, qorxusu yoxdur. Vay o gündən ki, yola çıxmısan. Amma deyirsən, gedim də görüm başıma nə gələr. Hara getdiyini bilməyəsən.